Bütün cəmiyyətlər biz kimi, hardan gəlmişik, hara gedirik suallarına cavablar axtarırlar. Bu axtarış indi də davam edir. İnsanlar həmişə alətlərdən istifadə ediblər. İndi də yeni texnologiyalar yaradır, mövcud olanları təkmilləşdirirlər. İnsanlar yaşadıkları dünyanı tanımaqdan ötürü elmlə məşğul olub, müxtəlif problemlərini həll etmək üçün texnologiyalar yaradıblar. Elm inqilabını reallaşdırıblar. İnsanlıq daş alətlərindən kosmik raketə və elektron mikroskopuna qədər uzun yol keçib. Yaşadığımız 21-ci əsr elmi-texniki tərəqqi dövrüdür. Gediləcək uzun yol, görüləcək çox iş var. Müasir dünyada elm və mühəndisliyin yeni nəsillərə öyrədilməsi yalnız mütərəqqi təhsillə mümkündür. Elmin və texnologiyanın vacibliyini nəzərə alaraq, hədəfimiz 21-ci əsr Azərbaycanında şagirdlərimizin elmi, texnologiyanı, mühəndislik və riyaziyyatı fundamental elmlərin nəzəri bazasını əsas alaraq inteqrasiya halında görərək, toxunaraq, tətbiq edərək öyrənmələridir. Mühəndislik prinsiplərinin tətbiqi ilə yeni texnologiyalar ortaya qoya biləcək mütəxəssislər hazırlanmalıdır. Buna görə də liseyimizdə təhsil STEM mərkəzlidir. Elmin, texnologiyanın, mühəndisliyin, riyaziyyatın şagirdlərimizə mənimsədilməsi, fən laboratoriyalarımızda, interaktiv elm muzeyində, STEM ateliyemizdə və informatika sinifimizdə elmdən texnologiyaya aparan bütün mərhələlər öyrədilməklə baş tutacaq. Biz sadəcə mütəxəssislər deyil, həm də sağlam xarakterli, sosial və emosional yöndən bacarıqlı fərdlər yetişdirməyə hədəfləyirik. Mütərəqqi təhsil yanaşma və nəzəriyyələrini tətbiq etməklə şagirdlərimizin yaş qrupunu və fərdi xarakterlərini nəzərə alaraq sağlam təhsil, sağlam millət konseptinin prinsiplərinə görə qurulmuş sinif otaqlarımızda, müxtəlif dərnək və klublarımızda vicdanlı, ədalətli, humanist, hüquqlarını bilən, çalışqan, daim özünü təkmilləşdirən insan, özünü tanıyan, sağlam, bacarıqlı, yaradıcı, bilikli və məsuliyyətli 21-ci əsrin alim və mühəndislərini yetişdirdik. Hədəf STEM liseyi, hədəfi böyük olanların liseyidir. Bizim məqsədimiz milli və bəşəri duyğulara sahib olan, peşəsini, ixtisasını yaxşı bilən, geniş dünya görüşünü mənimsəmiş, sabahın bilgi azərbaycanlısını yetişdirməkdir. Biz buna təmin edirik və özümüzə güvənirik.